3wenter.az Sadəcə daxil ol. Yer üzərində ən ali varlıq insandır. İnsanda ən qiymətli şey müdriklikdir. Müdriklik isə mövcud olan notlardan ibarətdir. Görəsən özünü müdrik sayan şou əhli necə notları bilirmi? Bu minvanla üz tutduğumuz ünvan təşəkkür bəstəkarı Göfərəhsənzadə oldu. Bizim not dəftərlərimizə notlar yazdı. Muğannələrimiz də çoxusa 7 Notu tanımalıdır, 7 notun adını bilməlidir. Qara notla ağ notun bir-birinə olan münasibətlərini, necə qurmaqlarını bilməlidir. Nəyin hesabına onlar qurulur və hesabını bilməlidir. E, musiqidə hesab mütli ritim olmayan bir müğənnilə mən heç heç vaxt çalışa bilmərəm. Yazmağa yazdı. Bəs kürəsən oxumağa necə? Oxuyan olacaq mı? Açığçağın 10-cu yerini Elton tutdu. İstəməsəydə Elton ağ dəftərlərimizin üzünü qara elədi. E, səsli şəkildə belə oxuyuram ki, gələm mən onda e, Leonotun tapıq şekilde okuyayım. La sol fa fa sol la <gülüyor> la si <laughs> mi <Bilmiyorum aslında. gülüyor> Yani bu kadar meyle yer düz belki de saf okumuşam bilmiyorum ama la sol la sol fa fa sol la La, yox, bunun biraz aşağıdır. Bu məmnənsiz. Show biznesin xariq elədiyim müğənnilərdən Xalid də notları tanımadı. Özgə vaxt musiqidən dərs deyən Xalid musiqinin əlifbasını bilmədi. Elə bir çətin bir vəziyyətə saldınız ki, amma belə yəni bilirəm ki, məsəl üçün e, re, mi, fa, fa, mi, re, re, do. E, İşarə yadından çatmışam. İşarə yadından çatmışam. Mən üçün, kəmişəm. Gəpə və gə. Bu gün mənim açabı kəşmən olardı. Yox da, yəni o məşqlik deyil də, yəni o dir Olimpiyaavro olmaqdansa, yəni o ın dəqiqliyi indi Abdumalə. Amma belə işarələri notları yəni bilirəm. O işarələr, o işarələr valı bunun yaddan çıxartmışam. Yəni o işarələr yaddan çıxartmışam. Bu da muğam ifaçımız Eldəniz. 8-ci yerin sahibi notlardan 2 aldı. Rusiqi Oxum. kimi oxumaq bunu? Ha, ...sulukhavoy değiller, sulukhavoy notuna da, sulukhavoy notuna bunu ben çatın okuyorum. Bandan, 🎵Ele benden, ele benden yan, bir şirin dile benden🎵 Re, mi, fa... ...sol... ...mi... ...re... Bu məldunət. Ələbəndəm, eləbəndəm, mən bir şirin dilən. Açık canınsırasında əməkdar artisti Məsrü Həngiz Allahverdiyev advar. 7-ci yerdə yerləşən müğənninin Diyasan notlarla düşmənçiliyi var. Sıx bilmisiniz yoxsa? Yox. Onun 5 qəhrəyə düşdü lazımdır. Mən absolutmu deyə belə səs ilə öyrənmişəm amma ki hansı musiqi alətini səsləndirsələr deyirəm. Belə müxtəlif nədir. Açıq Çağanın 6-cı yerinə Cavanşir Məmmədov layiq görüldü. Həmkarları daşıdıb başlarını tutsalar da, əməkdar artistimiz modları bilmədiyini mərd-mərdanə etiraf elədi. 2 sənət sahibi hələ bu azmış kimi mod bilməyə də vacib bilmədi. Yox hey, ə burada evli bir şey yoxdur axı. İndi bunu bu bilə də bilər, bilmədə bilər. Mən vacib bilmirəm. Mən düz başa düşürəm. onu bu dərəcədə biz öz sənətçilərimizi heç açıqlamağa da ehtiyac yoxdur ki, bu not bilir yoxsa bilmir. Bizim ən böyük sənətkarlarımız not bilisə də bilməsə biz onun varlığına qalmırıq. Biz o musiqinin gözəlliyini qəbul edirik. Vasif Məhərrəmli ilk beşlikdə yer aldı. Bir çox həmkarlarından fərqli olaraq notlarla tanışlığı olsa da, dinləndirməkdə bir balaca əziyyət çəkdi re di do du do du -di, do dizdi. Ha -di, belə. E, ritmi də 4 -də 4 4-dür, belə. Suxluqla e, gərək indi piyano olsun, piyano ilə çalıb bilərdin. Belə suxluqla bilməyəcəm, amma notları təxminən bilirəm və tot taxminən bilirəm necə e, olar yoxdur bilməyəcəm yox hansı mahnıdırdı e, heç olmazsa mahnı sözləri mətni heçəsi olsaydı ondan e, bilərdim amma notları belə bilirəm dördüncü yerin sahibi. son zamanlar aycan diyen Semet Semedov emekler artist notlara da can can dedi. Re mi fa fa mi re, re do si do re mi mi müzik sevadım var. Bu si la sol bu ucu bu aktavalardı ha, bu ucu aşağı aktavalı. Aycan Aycan Bir bil bilimize. Sən demə son zamanlar başı ciric orluğuna qarışan nüshabə Ələskərlidə notlarla dost tuymuş. Re 8-lik, mi 8-lik, fa, fa mi re, re do, si do re. Gül gül gülən nazir isə birisənsə, sən birimən, bulduza göze birisə, birisənsə, sən birimən. Re mi fa, re mi fa, fa mi re. Redo, sedore, si, la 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 la. Unutpul bilməmək ev saymamağı əyibdi. Əlbəttə əyibdi. Bu, bu, əlselə, yəni, musiqidən məşğulsan. Musiqidən bilmirsən. 2-ci yerin sahibi çoxtandır buralarda görünməyən Yaqub Zurovçu oldu. Yeni imicdə ortaya çıxan müğənnid notlara meydan oxudu. Do mi fa fa mi do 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 si do do mi mi do do si. Plandan müsəl necə gəldilər? <laughs> çütlərdir. Biris çütlərdir. Məsələn bir mükəmməl bir dəvəyə dayanırsan, biri onun yarısın dayanırsan, olar göstərir. Fa, fa mi. Bunun sinzamı odur bu. Olur fa, olur fa mi. Yenə dey. Deyə də bunun sinzamıdır. Bir bu. çıxıq anda dam dam. Bunlar də tonunda pa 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 doktorca gəy onu oxuyasan İzzət tamoxların iznə düşdü. Bu yol onu açıqcanın birinci yerinə gətirdi. İzzət açıqcanın qalib oldu. Dörd sətirdən ibarət, beşinci sətirə də yarımça keçib bir mahnı deyəsən bir kupletin səhifələmirəmisə, mənə belə gəlir. İndi hələ bax tam oxumamışam. E, bu re notudur, bu mi notudur, bu fa, fa, mi, re, re, do, si, do, re, mi, mi, re, do, si. Λια, Σι, Το, Ρε, Μι, Φα. Ρε, Μι, Ρε, Μι, Φα, Φα, Μι, Ρε, Ρε, Δο, Σι, Το, Ρε. Bu iradə İbrahim Əmanovuna oxşadığım deyəsən, o da səhvə düşmürəmisə. Mən bildim, mən tapdım. Bəlkə də bir çoxları bilmədilər ki, əslində üzündən oxuya bilmədikləri notlar, bəstəkarın elə özünün not aldığı Bahar çiçəyi mahnısı imiş. Ne bilim, ne bilim, ne bilim.